Salam əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə 3 otağa düzəlmə ideal təmirli bir mənzil təqdim edəcəm. Mənzilimizin giriş qapısıdır əziz izləyicilər. Giriş hissəsindən girdikdə sağda mənzilin kiçik yataq otağıdır. Görürsüz, uşaq otağı kimi də istifadə oluna bilər. Buranın pəncərəsi baxır qonaq otağına. Yeni Yasamaldadır, Albalı uşaq bağçasının yaxınlığında, 77 nömrəli marşrutun son dayanacağında, ərazinin ən yaxşı binalarından birində. Ümumi sahəsi 72 kvadratdır mənzilin. Qonaq otağının açıq eyvanı var. Önü açıqdır, gün düşən bir mənzildir. 18 mərtəbə binanın 14-cü mərtəbəsində yerləşir. Kupçalıdır, ipoteka yararlıdır. Qaz su işıq təminatı daimidir, istilik sistemi kombidir əziz izləyicilərim. Keçək mənzilimizin digər yataq otağını da göstərim sizlərə. Dəhliz boyu gəldikdə burada mənzilin böyük yataq otağıdır. Buranın pəncərəsi mətbəxə baxır. Kupçalı ipoteka yararlı bir mənzildir. Mənzilin açarı məndədir. İstənilən vaxt mənzilə baxış keçirmək mümkündür. Bura isə mənzilin sanitar qovşağı və sanuzelidir əziz izləyicilərim. 172 min mənzilin start qiymətidir. Real alıcı olarsa qiymətdə danışmaq, razılaşmaq olar.